Bilirsiniz mən kiməm? Balaca bir səyyaham. Dağı daşı yavaş-yavaş dolanaram, aşaram. Aləmi dolaşaram, yeməyə hər nə tapsam, onunla dolanaram. Səyyaham mən, səyyaham. Qolunu qıçını sındıra-sındıra bir bənd meyxana kimi bir şey demək istədim. Onu da ki deməsəydim, bundan yaxşıydı. Adama deyərlər, gedib niyə öz yeməyini yemirsən dırnaq arasında? Meyxana demək nə vaxtdan sənliyə olub? Neyniyim, qınamayın. Söz xirdarları ilə görüşə gedirəm. Dedim, bir iki qafiyə də mən tutum. Onlar deyəndə qıraqdan baxıb gözümü döyməyim. Amma nəysə, onlar deyər, mən qulaq asaram, həmişəki kimi. Deməli, Natiq qardaşdır, Mülfiddir, Nağarada Yaşardır, bir də Ramin qardaşdır. İçində ən gənc olanı Mülfiddir. Neçə ildir başlamısan Mülfid, meyxana deməyə? Hamı salamlayıram. Meyxana başladığım ildir, 9 aydır. İnşallah Allah qoysa da qabağa gedərik. İnşallah. Amma gərək ehtiyatlı olasan, bu yanındakı əcdahalar sənə yeməsin. Natiqdir, Ramindir. Bunlar imişlinin ta qoca-qoca meyxana deyənləridir. Yəqin ki, sən də çalışırsan ki, bunların izi ilə gedəsən. İnşallah. Hələ ustadlar çoxdur, əcdahalar var Azərbaycanda. Amma biz bugün imişlidəyik. İstəyirik ki, imişlidən nəsə bir şey çıxsın. İnşallah. Bax belədir. Natiq, Mülfid, Ramin. Səyyah, bir də imişli. Nəsə bir şey sintez eləmək. Ondan sonra hansısa bir təmənnimiz olsa mən mikrofonu sizə açıq tutacağım inşallah. Gəlsin qafiyə. Qafiyə nə olacaq? Qafiyə elə bu yenidir, bu başlasın, bu qafiyə tutsun. Yəqin qafiyə yenidirsə, deyən də yeni olsa yaxşı olar. Səyyah imişlimizə qonaq gəlibdi. Səyyah imişliyə qonaq gəlibdi. Eyliyərək soraq soraq gəlibdi. Eyliyərək soraq soraq gəlibdi. Səyyah imişlimizə qonaq gəlibdi. Gələndə eyliyib soraq gəlibdi. Gələndə eyliyib soraq gəlibdi. Bir çay olmaz bizim ara çay kimi, bir dənə kür çayıdır ona tay kimi. Bizdə bu il qışda keçib yay kimi, nə qar gəlibdü, nə sazaq gəlibdü. Nə qar gəlibdü, nə sazaq gəlibdü. Səyyah imişlimizə qonaq gəlibdü. Gələndə eyliyib soraq gəlibdü. Bu şikarlar bugün mənə tuş gəlib, Səbuhi məllim də bizə xoş gəlib. Qardaşlarla cınaq cınaq gəlibdü. Qardaşlarla cınaq cınaq gəlibdü. Qardaşlarla cınaq cınaq gəlibdü. Səyyah imişlimizə qonaq gəlibdü. Eyliyibdü soraq soraq gəlibdü. Ha, mən demirəm əzbəri səndən deyim, və ya oxuyum dəftəri səndən deyim. Ramin aşına gəlbəri səndən deyim. Kakraz elə təbimdə cağ gəlibdi. Kakraz elə təbimdə cağ gəlibdi. Səyyah imişlimizə qonaq gəlibdi. Gələndə eyliyib soraq gəlibdi. Şairəm sözlə girirəm meydana, səsim yayılır mənim Azərbaycana. Səsim yayılır mənim Azərbaycana. Səyyah üçün biz deyirik meyxana. Hər sözümüzə bizim maraq gəlibdi. Hər sözümüzə bizim maraq gəlibdi. Səyyah imişliyə qonaq gəlibdi. Çoxları görüb səməndə bülbülü, yəni bizim bu vətəndə bülbülü. Meyxana bir bağdı məndə bülbülü. Dəvət edib bülbülü bağ gəlibdü. Dəvət edib bülbülü bağ gəlibdü. Səyyah imişlimizə qonaq gəlibdü. Gələndə eyliyib soraq gəlibdü. Gələndə şairi sözlə tuturuq biz avaz. Şairi sözlə tuturuq biz avaz. Söz deyirik ta ki quruyunca boğaz.
Rayonumuzda çay kesir adı Araz. Bəzi kəndlərə qol budaq gəlibdi. Bəzi kəndlərə qol budaq gəlibdi. Səyyah imişliyə qonaq gəlibdi. Səyyahın verilişinə maraq gəlibdi. Hə, səyyahın verilişinə maraq gəlibdi. Səyyahın verilişinə maraq gəlibdi. Biz şairik gərəkdim ölçüz deyək. Əqrini əqri düzü də düz deyək. Burada nə var ki sadəcə söz deyək. Qorxma cinan bir sadəcə söz deyək. Gör nə qədər arxa dayaq gəlibdi. Gör nə qədər arxa dayaq gəlibdi. Səyyah imiş ilimizə qonaq gəlibdi. Gələndə eyliyib soraq gəlibdi. Səyyah imiş ilimizə qonaq gəlibdi. Səyyah imiş ilimizə qonaq gəlibdi. Bunların lafsı nə sükərxanədir. Nə şairəm mənim ki meyxanədir. İmişlimiz qədimdən nişanədir. Ələ bilmə bura naxaq qəlibdir. Ələ bilmə bura naxaq qəlibdir. Səyyah imişlimizə qonaq qəlibdir. Eyliyibdir soraq soraq qəlibdir. Bir yaxşı fikir çatdır cəmiyyətə. Bir yaxşı fikir çatdır cəmiyyətə. Düz demişli də bənziyir cənnətə. Düzdür imişli bənziyir cənnətə. Dünən gəlmişsən söz adlı sənətə. Natiq səndən 10 il qabaq gəlibdü. Natiq səndən xeyli qabaq gəlibdü. Səyyah imişlimizə qonaq gəlibdü. Mülfüdün də gözəl olacaq sözləri. Söz deyəndə yaşla dolur gözləri. Çıxarmayaq yadan biz şəhidləri. Şəhidlər vətənə qoçaq gəlibdi. Şəhidlər vətənə qoçaq gəlibdi. Səyyah imişliyə qonaq gəlibdi. Səyyahın verilişinə maraq gəlibdi. Səyyah imişliyə qonaq gəlibdi. Səyyah imişliyə qonaq gəlibdi. Bunlar cavandurlar qana qandadı. Bunlar cavandurlar qana qandadı. Biri oyanda, obri oyandadı. Eşitdilər ki Ramin meydandadı. Natiq qoyub cibinə varaq gəlibdi. Natiq qoyub cibinə varaq gəlibdi. Səyyah imişli bizə qonaq gəlibdi. Eyliyibdi soraq soraq gəlibdi. Al olsun. Bax, indi haradasa bu istərsəmə çörülür dəyişməyə. Mülfid yazığın suyunu çıxartdınız. Amma sizlə əyaqlaşdı az da olsa. Hələ 9 aydır, 1 il 4, yəni 9 aya bir uşaq dünyaya gəlir. Gərək bunu nəzərə alasınız. Amma sizin qabağınıza çıxıbsa, demək ki, nəsə alqışlanmalıdır. Alqışlar uşaqlar. Amma mənim bir istəyim var indi. 2 dənə əcdaha oturub da. Mürfid yerimizi dəyişərik. Yaşar qardaşla o tərəf alarıq. Qoy 2 dənə əcdaha baş-başa gəlsin, görək göydən necə nə tökülür. Yaxşı? Ya Allah. Gəlsin qafiyə. Bax, daha qabağındakı mülfid deyir, ay Ramindir, Natiq. Ona görə. Ramin göstər özü. Bax, bununla nəticələndirir ya. Bununla bəlli olacaq ki, imişlidə kim güclü meyxana deyir. Bununla da bu yarışmanı bağlayır. Bizlərə əvvəldən əzərdən qardaşıq Natiq ilə. Müəyyən səbəblərə görə biraz, indi hal-hazırda mən açıqım, biraz müəyyən səbəblərə görə biraz deməmişəm, mən uzaqlaşmışdım həqiqətən. İndi bunun belə yanından vəziyyətinə əlaqədər, indi Natiq iştirak edir bu mədlisdə. İndi mən istəyərəm ona kömək olun, dayaq olun. İndi vəziyyət elə yaratdı, çıxartdı ki, deyişməlidir. Söhbət dayaqdan gedmir, söhbət deyişmədən gedir. Ona görə, hər kəsin öz silahı, öz papağı, öz gülləsi. Vəssalam, qutardı getdi. Vəssalam, gəlsin qafiyə. Gəlsin də. Kim açır? Buyursun, Natiq. Al, buyur. İndi o qədər meyxana var deyənlər, salıb söz isə mana var deyənlər. İndi o qədər meyxana var deyənlər, salıb söz isə mana var deyənlər. Salıb söz isə mana var deyənlər. Necədir? Nətərdir? Mən demişəm sənsə batıb qalmışsan, aləmi bir-birinə qatıb qalmışsan, imişlidə tində yatıb qalmışsan, çıxır efrə ekrana var deyənlər,
Çıxıb efrə ekrana var deyənlər, İndi o qədər meyxana var deyənlər, Salıb sözü səhmana var deyənlər, Salıb sözü səhmana var deyənlər. Salıb sözü səhmana var deyənlər, Salıb sözü səhmana var deyənlər, Arzulara ayda atıq çatırsan, Aləmin öş bir-birinə qatırsan, Vallatində dalanda sən yatırsan, Səni salaram alqana var deyənlər, Səni salaram alqana var deyənlər, Yol vermə nöqsana var deyənlər. Şirin sözü deyib natiqin dili, Şirin sözü deyib natiqin dili, Şeir qəzəl həmşə yazıb dur əli, Allah canı sağ eylesin gəncəli, Nə qədər vardı çayxana var deyənlər, Nə qədər vardı çayxana var deyənlər, Qır əfrə əxrana var deyənlər, İndi o qədər meyxana var deyənlər. İndi o qədər var meyxana deyənlər, İndi o qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər. Sədam sorağımda çatıb hər yana, Sədam sorağımda çatıb hər yana, Səbuhu müəllimlə bu gün yan-yana, Mən deyəndə ayna atıq meyxana, Sünəm dönür okyana var deyənlər, Sünəm dönür okyana var deyənlər, O qədər bu gün meyxana var deyənlər, O qədər bu gün meyxana var deyənlər. O qədər meyxana var deyənlər, Salıb sözü səhmana var deyənlər, İndi o qədər meyxana var deyənlər, Mən bu sənətə Ramin Qoça çıxmışam, Mən bu sənətə Ramin Qoça çıxmışam, Elə bilmə yazıb bara çıxmışam, Mən sənətə 10 il qaba çıxmışam, İndi gəlib dövrana var deyənlər, İndi gəlib dövrana var deyənlər, Çıx salıbdı hər yana var deyənlər, O qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər, Bir gül kimi natiq əmşə toxumusan, Sözü sözün dalıca zor toxumusan, Meyxana deməmsən sən oxumusan, Mən nə deyim oxuyana var deyənlər, Mən nə deyim oxuyana var deyənlər, İndi o qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər. Meyxanaya qaldı sinəm dənizdi, Sözü də qaldı ki, hər sözüm təmizdi, Ramin indi oğullar var əzizdi, Ana yerinə qaynana var deyənlər, Ana yerinə qaynana var deyənlər, İndi o qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər. Ürək güvid dağlayaram bir dəğə, Söz ağzında saxlayaram bir dəğə, Natiqi mən bağlayaram bir dəğə, Məclisi sal səhmana var deyənlər, Məclisi sal səhmana var deyənlər. Kişi olan kəslərdə olur cəsarət, Kişi olan kəslərdə olur cəsarət, Kişi odur ki, eyləməsin qəbahət, O vaxtları olmazdı şikayət, İndi söz ni orqana var deyənlər, İndi söz ni orqana var deyənlər, İndi şirin meyxana var deyənlər, Salıb sözü səhmana var deyənlər. Salıb sözü səhmana var deyənlər, Kim deyir ki, ot tutub alış cinan, Kim deyir ki, ot tutub alış cinan, Tale hünlən aynatik barış cinan, Ağıllı ol özündən danış cinan, Salma bizi böhtana var deyənlər, Salma bizi böhtana var deyənlər, Zor alınır meyxana var deyənlər, Zor alınır meyxana var deyənlər. Natiqin bunlar olmayıb dur təni, Səhv salmaram dostumla düşməni, Valla bunlar tevdən salırlar məni, Bunları qoy heç bir yana var deyənlər, Bunları qoy heç bir yana var deyənlər, İndi o qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər, İndi o qədər meyxana var deyənlər, Susmamısan daimi dillənmisən, Mənim şotuma gəzmisən, şəllənmisən, Meyxananı sən məndən örgənmisən, Meyxananı sən məndən örgənmisən, Bir Bakınan imkana var deyənlər, Bir Bakınan imkana var deyənlər, Ləzzət eləyir meyxana var deyənlər, Ləzzət eləyir meyxana var deyənlər. Ki sən mələ gedərsən tona,
Çətin ki mən sənlə gedərsən sona, əcəb cürə düşərsən vitfasona. Çətin ki sən mənlə gedərsən tona, çətin ki sən mənlə gedərsən sona. Keçərsən o qərdə ritimə tona, şairlər çatıbdular milyona. Bir-bir adların sana var deyənlər, bir-bir adların sana var deyənlər, İndi o qədər meyxana var deyənlər. İndi o qədər meyxana var deyənlər, düzgün elə özümdür dafiyə, girmək inan artık bizim sahiyə. Ünlə düzsən axatmısan qafiyə, keçək başqa dastana var deyənlər, keçək başqa dastana var deyənlər. Sağ olsun. Necə oldu? Şəxsən götürüm, biraz ürəyim zormadı. Yəni, bundan da artığı var da, alınır, bundan da artığı var. Amma bugün, yəni bu an, bu məqam belə oldu. Belə tarixə keçdi. Səyyah da imişi də meyxananın, bax sizlərin üçlükdə, necə deyərlər, o sinənizdəki sözə belə şahid oldu. Allah canınızı sağ eləsin. Yaşar qardaş, çox sağ olun, müşahid elədiniz. Allah canınızı sağ eləsin, minnətdaram. Hələ indi motor qızışırdı, hörməti tamaşaçılar. Biz də burada sonluq vermə məcburiyyətindəyik. Çünki bizim İmişidə hələ səyahətimiz və baş çəkəcəyimiz yerlər, kəndlər, ümumiyyətlə insanlar çoxdur. Və səyyahın İmişidə səyahəti hələ davam eləyir. Hələ ki, bu söz sənətinin nümayəndələrini tanımış olduz. Bu meyxanacıların səyyaha dedikleri meyxanaları yığsaydım, indi bəlkə bir disk çıxarmışdıq. Adını da qoyardım səyyahın şərəfinə deyilənlər. Söz xirdarlarına hələm-hələm hər rayonda rast gəlmək mümkündür. Hamısı da səyyaha meyxana deyiblər, nə deyiblər. Söz verirəm ki, onların hamısını bir dəfə bir yerə yığıb, sizə bir meyxanalardan hazırlanmış veriliş təqdim edəcəm. Amma bir dəfə. Bu dəfə isə hələlik deyirəm. İmişdi, qurtarmadı. Hələ İmişdi səyahəti davam eləyir. Sadəcə biz sizinlə sağollaşırıq. Amma gələn həftə bizi izləməyiniz məsləhətdir. Qalanı qalsın gələn həftəyə. Siz evinizdə, səyyah yollarda. Hələlik.